Əməkdar artist, tarzən Sahibpaşazadə Beynəlxalq Muğam Mərkəzinə direktor təyin edilib. Bununla bağlı müvafiq qərar imzalanıb. Sahibpaşazadə Azərbaycan Respublikasının Tərəqqi medalı laureatı, 1998-ci ildə Respublika Muğam müsabiqəsinin laureatıdır. Azərbaycan Milli Konservatoriyasının dosentidir. Azərbaycanda və ölkədən kənarda təşkil olunan çoxsaylı konsertlərdə, festivallarda solo və muğam üçlüyü tərkibində çıxışlar edib, beynəlxalq müsabiqələrin laureatıdır.